Teşərlə qaldığımız yerdən davam edirik. Bizə yenə də gözəl, göyçəy bir qrafik verilmiş və bir reaksiya verilmiş. Qrafikdə ta bir zamanda reaksiya tarazlıqdadır. Hansı vəşiklər aparılmalıdır ki, ta2 zamandakı tarazlıq halı alınsın? Bir də nə diqqətliyin. Ta2 anında nə baş veribdi? D azalıb, AB artıb. D azalıb, AB artıb nə anlamına gəlir? Yəni bizim tarazlığımız bu istiqamətdə gedib. D-miz azalıbdı, amma AB isə artıbdı. Bu belə. 1-ci istiqamətli təyin edildi. Elhamdülillah. Sonra nə edirik? Delta H 0-dan kiçikdir. Bu nə anlama gəlir? Bu o anlama gəlir ki, Ntalpiyə əgər 0-dan kiçikdirsə, yəni mənfidirsə, onda bilirsiniz ki, Q burada müsbətdir. Tamam, bunu da bildi. Elhamdülillah. Sorum dahaısı, bunların hamısı qazdır. Yəni baxın, 1 mol qaz reaksiya daxil olmuş. 2 mol qaz alınmış. Yəni, qısası həcmin artması ilə gedən reaksiyadır. Bunları da bildik. İndi baxaq suallarımıza. Deyir ki, sistemin həcmini azaltmaq. Deyək şərtlə, mən sistemin ümumi həcmini azaldıramsa, bunun içərisində təzyiqi artırmış oluram. Və təzyiq artanda da siz bilirsiniz ki, təzyiqin artması tarazlığı hansı istiqamətdə yönəldir? Həcmin az olduğu istiqamətdə yönəldir. Həcmin az olduğu istiqamətdə Baxın, D-nin olduğu istiqamətdir. Yəni gördüyünüz bu istiqamətdir. Yəni sola doğrudur. E, bu bizim sistemizə uyğun gəlmədi. Çünki mən nə demişəm? Mən sağ lazımdır. Ona görə bu fikri çıxacağam. Qısası bir olan fikirlərə getdilər. Temperaturu azaltmaq. Hə, bu uyğun gələrdi. Çünki reaksiyamız eksotermikdir. Temperaturun artırılması endotermik istiqamətə yönəldir. Azaldılmasısa eksotermik istiqamətə yönəldir. Yəni qısacası bu fikir doğru fikirdi, 2 doğrudur. Sistəmə A maddəsi əlavə eləmək. Baxın, sistəmə A maddəsi əlavə eləsək nə baş verəcək? E, deməli, sistəmə A maddəsi əlavə eləsək, təbii ki, burada e, A maddəsinin əlavə olunması ilə tarazlıq bu, digər istiqamətdə gələcək. Yəni nə qədər ki biz A-ya, B-yə kömək eləsək, Tarazlıq obri istiqamət yerini dəyişəcək. Yəni amma bu da mənə lazım deyil. Mənə nə lazım idi? Mənə gördüyünüz bu istiqamət lazımdı. Amma biz bu əməliyyatı etsək, tarazlıq bu istiqamət yerini dəyişir. Qısası bu fikirdə doğru fikir deyildi. Və bu bizim parametrlə də uyğun gəlmirdi. Fikir verin, AB artır an deyir bizə. AB artması bu halda da, yəni bizim parametrlə uyğun gəlmirdi. Qısası doğru cavabımız yalnız 2-ci yəni variant olacaq. Keçək 49-cu olaraq. Yenidə eyni tipli sualdır dəyərli şagirdlər. Yenidə bizə tao 2 zamandakı tarazlıq halı alınsın deyə soruşur yenidə. Biz reaksiyamıza diqqətlə görək nələr var burada. Fikir verin Z azalıbdı, X y artıb. Aha, yəni bizə bu istiqamət istir. Z-nin azaldığı, yəni əksinə gedən reaksiyanı istir. Və biz nə görürük? Görürük ki, e, deməli burada 1 mol maddə reaksiya daxil olubdu. Yəni biz sol sağ tərəfdəkinin artıq reaksiyaya girən maddə kimi götürsək, sol tərəfdəkilər də 2 moldu. Görürsüz, xdan y-nin hərəsindən 1 moldu. Tamam, biz bunları öyrəndik buradan. Soram dahısı. Əgər bu bir istiqamət delta H 0-dan böyüdüsə, yəni müsbətsə, bu tərəf mənfi 2 olacaq. Onda biz o mənfi 2-ni digə istiqamətdə ötürsək, bu bir tərəf müsbət 2 olacaq. Bu da belə. Dahası, sistemdə, hə, indi baxaq bir-bir variantlarımıza. Sistemin həcmini azaldıq. Deməli, sistemin həcmini azaldısa, mən onun təzyiqini artırmış hesab olacağam. Təzyiqini artırdım. Və təzyiq artanda da təzilik həcmin az olduğu istiqamətdə yönələcək. Yönələcək. Yəni 1 mol istiqamətində qısaca Z-in tərəfinə getmiş olacaq. Yəni bu istiqamətdə gələcək. Bu fikirdə mənə lazım deyil. Getdik e Gəhsası 1 olan fikir e, variantları çıxır 1. Sonra temperaturu azaltmaq. Hə bu olardı. Çünki gördüyünüz bu istiqamət endo-eksotermikdir. Yani, temperaturu azaldıqda tarazlıq eksotermik istiqamətə yerinə düşür. Bu fikir olardı, bu 100%, -100 doğrudur. Düzgün cavabımız çıxdı D variantı. Sadəcə gəlin üçüncü fikir niyə? Sistemdə X maddəsini çıxartmaq Deməli sistemlə düşünün bir X maddəsini çıxartsaq X maddəsinin miqdarı artmazca amma bu bizə burdan X maddəsinin artdığını göstərir axı. X maddəsini çıxartsaq bu hal mümkün deyil. Ona görə düzgün cavabımız D variantıdır. Gəldik 50-ci sualımıza dəyərlər. 50-ci sualda bizə bir reaksiya vermişdi, bir qrafik vermişdi və nə deyir? Hansı ifadələr doğru deyil? tarazlı sabitin qiyməti ilə bağlı ifadələrə baxmalıyıq. Katalizator iştirak edəndə artır bu doğru deildi. Ümumiyyətlə katalizator tarazlığa təsir etməyəcək. Bunu bir şəkildə yadda saxlayaq. Sonra nə deyir? Birdən kiçildi, birdən böyüdü. Görək bu ifadələrin hansı doğru deyil. Ümumiyyətlə bu reaksiya üçün tarazlı sabitini tapsaq nə olacaq? K bərabər olacaq. Reaksiya məhsullarının tarazlı qatılıqların hasilini Rex girəm maddən təzə qatılı hasillərinə böləcək. Yəni C-nin D-nin tarazlı qatılıqlarını A-nın B-nin tarazlı qatılıqlarına böləcək. Fikir verin, C-nin D-nin tarazlı qatılıqları X ilə işarə olunub və bu daha böyük ədəddir. Yəni biz X-i Y-ə bölməliyik qısası. E, X daha böyük ədəddir. Biz böyük ədədi balaca ədədə böldükdə təbii ki, bunun qiyməti 1-dən böyük olmalıdır. Cü böyüyü balacaya bölürük. Ona göre birden kiçil ifadesi de yanlıştır. Kısası ben yanlış ovuna çıkmışam diye 50 de götüreceğim. B variantını keçirir. 51'in suala bu da eynisidir. Ha, bu defa bizden doğru fikir istiyor değerler. Doğru fikirle bakaq. Demek ki katalizator iştirak etdi. De değişmir. Bu doğru fikir idi. Birden böyükdür. Bu da doğru fikir idi. Demek ne olacak onda? 1-2-Y variantı olacak. 51'de. Keçirir 52-ci sualımıza. Yəni belədir bunu. Aha. Hansı dönən reaksiya qrafikə uyğundur? Qrafikdə biz nə görürük dəyərlər? Baxın, x və y azalıbdı. X və y azalıbsa, bunlar reaksiya girənlərdir. Yəni x + y bu şəkildə reaksiya girəni olacaq. Sonra z ilə t də artıbdı. Fikir verin, 0-dan başlayaraq artıbdı. Deməli, bunlar da məhsullardır. Hələ heç cavablara baxmayaq. Sonra biz nə görürük dəyərlər? X-ımız Baxın 8-dən 7-yə düşübdi. Yəni 1 mol sərf olunubdu. Bunun önünə bir, bir yazaq. Düzü bir e, əmsalı yazılmır amma hər halda qarşıdırma üçün yazıram. Y-də də, də 8-dən gəlib 6-ya düşübdi dəyərlər. Deməli 2 mol sərf olunubdu. Bunun qarşısına da bir 2 yazacağam. Sonra e, gəlirik Z-ə baxırıq. Z, Z 0-dan 4-ə qalxıbdı. Deməli 4 mol əmələ gəlibdi. Z-nin qarşısına 4 yazıram. Tesa 0-dan 1-ə qalxıbdı. Onda 1 mol əmələ gəlibdi anlamında gəlir. Qısası reaksiyamız x + 3y = 4z + t. Yəni C variantında olduğu şəkildə olacaq. 52-ci sualımıza baxırıq. Dəyərlər. Daha sonra 53-cü sualımıza. E, 53-cü sualda tam tamına eynisidir. E, deməli azalanlar nə oldu? X-n y azaldı. X 6 idi, gəlib 5-ə düşdü. Yəni 1 mol x sərfolundu üstə gəlirəm y-ə baxıram 6 idi gəlib neçə düşüb 3-ə düşübdü. E, deməli belə çıxı 3 mol sərf olunubdu 3y. Burdan nə alınıb dəyərlər? Burdan alınıbdı. Z 0-dan 4-ə qalxıbdı 4z. T də 0-dan 1-ə qalxıbdı. Üstünə yəraram 1t. Yəni x + 3y = 4z + t, yəni e variantı olacaq 53-cü sual. Keçirik 54-cü sualımıza. Yəni ali 4-cü sualda bizə nə söyləyir? E, hansı qrafiklər izomerləşmə prosesini əks etdirir? Dəyərli şagirdlər, izomerləşmə nədir? İzomerləşmə zamanı, eee, neçə mol maddə reaksiya daxil olsa, o qədər mol maddədə alınacaq. Niyə bunu deyirəm? Çünki izomerlər eyni maddədir. Əslində eyni maddə deməyim də E, izomerlərdə, izomerləşmə reaksiyasında maddədən heç nə çıxmır. Maddəyə heç nə birləşmir. Sadəcə quruluş dəyişir və yeni maddə alınır. Mən nümunə olaraq sizin üçün bir şey edim. Hidrogenləri çəkməyəcəm, sadəcə karbonları çəkəcəm. Baxın, bu reaksiyaya bir dənə diqqət eləyin. Bu reaksiyada maddədən heç nə çıxmayıb və maddəyə heç nə birləşməyib. Sadəcə quruluş dəyişib. Quruluş dəyişir, yeni maddə alınır. Bu inşallah üzrə kiməçilsin daha aydın başa düşəcək. Qısası, nə qədər mol sərf olunubsa, o qədər mol da alınmalıdır. Bizə deyir izomerləşmə prosesinin əksiləttir. Yəni nə qədər maddə sərf olunursa, o qədər maddə alınmalıdır, bir daha vurğulayım bunu. Birinci fikr verin, 6-dan 3-ə düşüş olub. Yəni 3 mol maddə sərf olunubdur. 0-dan da 3-ə doğru qalxış olub. Yəni 3 mol maddə də əmələ gəlib. Aha, bu bizim parametrlərə uyğun oldu. İkinci qrafika baxıram. 8-dən 3-ə düşübdür. Yəni 5 mol maddə sərf olunubdur. 0-dan 5-ə qalxıbdır. Yəni 5 mol maddə də əmələ gəlibdir. Bu da bizim parametrlərə uydu. Çitiri dahısı. 3-cüyə. 8-dən 7-yə düşübdi. Yəni 1 mol maddə sərf olunubdu. 0-dan 3-ə qalxıbdı. 3 mol maddə deməli. Aha, bu bizim parametrlə uymadı. Ona görə düzgün cavabımız 1 və 2, yəni B variantı olacaq.